istiyorum sana en çok ciddi yaratırdım. Bilirəm. Adım bəlkə çətinlik təyirsiz. Qobəlini çanım mən deyəcəyəm. Marius siz. Dedim mi Marius? Emisinan Kuvakı'nın qalibi. Rumunyalı fiziki təlimdən izləmək istəyir. Qoqalitsanı! Hayır! Qoqalitsanı! Hayır! Qoqalitsanı! Hayır! Qoqalitsanı! Azerbaycan millisinin bir nömrəsi.
sevgilisi. Hazerler Kral'ın hekimlerinden biri. Burada Röşen mi? Burada! Kanun hekimlerinden biri. Ruslan mı o? Ruslan. Şerifov! Ruslan! Şerifov! Ruslan! Şerifov! Ruslan! Şerifov! Kime forma lazım olacak atırıp onun üstüne. Ferruh da o, Ferruh. Ağayev! Ferruh! Ağayev! Ferruh! Ağayev! Ferruh! Ağayev! Kimdi? Hüseyin. Komandanın reisi kimdi? Kim? Elə isə Səməddir o, Səməd. Çox qağrancı yuxarıdan gəlir. Mustafayev! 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 Bir də gürültülür. Mustafayev! Administrator köməkçisi Bəhməndov. Heydərov! Bəhmən! Heydərov! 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 Məksinlər və oyunçular heyətində ən balacama iki nəfər var. Bir Diego Sosa'dır, bir de odur. Tadvaçı! Tanış dilim, Türk dilim, Rus dilim, İngiliz dilim, İspan dilim. Bana da bunun bilmədiyi dil var. Bilmirəm onun yanında nə dildə danışır. Həzərlənkarın tərcüməçisidir bu. Mən birə deyəcəm Elvar, mən deyəcəm tərcüməçi, siz deyəcəksiniz Elvar. Oldu mu? Tərcüməçi! Elvar! Tərcüməçi! Elvar! Daha çok mutluyum. Alkış
kılıçlarla birlikte. Kulağı al, kulağı al! Hayır! Oh, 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 oh
yazan çeşitler. İndi konsert olacak. Güzel bir, mühteşem bir konsert olacak burada. Ama kazanım yapmış ya. Kazan! Kazan! Bu güzel sahneye gelir.